Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Hala qara cinsindən olan bir ikinci qarına düyə satılır. 3 ay yarımda doğub, yanında Angustan dönmə super bir erkək balası var. Buyurun baxın. Hörmətli müştərilər. Südü də 14-15 litr. 3 ay yarımda doğub, ay yarımda kələsini alıb. Qiyməti də 3550 manata deyilir. Real analısa qiymətdə razılaşma yeri var. Gördüyünüz kimi maşallah olsun, hündür bir maldır. Buyurun baxın. 3 ay yarımlıq da yanda cins bir balası var. Buyurun baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Maşallah olsun, super bir düyədir. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Yenə qeyd edirəm, 3550 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Maşallah olsun, hündür bir nəqdir gördüyünüz kimi. Buyurun baxın, real alıcılar əlaqə saxlasın.